Abdullahın qurucusundan Qarabağlı inanılmaz çıxış. Yalancısan İran. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Livandakı Hizbullah Radikal Şiə Təşkilatının qurucularından biri olan Şeyx Tufeyli İranın Qarabağda baş verənlərə münasibəti haqda sensasiyon açıqlamalar verib. Virtualas.org haber verir ki, Şeyx Tufeyli Anadolu Agentliyinə müsahibəsində bu haqda danışıb. Ermənistanın 1990-cı illərdə Qarabağı işğal etdiyi zamanlarda İranda olduğunu xatırladan Şeyx bildirib ki, o zaman Tehrandakı siyasətçilər və İran mətbuatı bu işğalı dəstək verirdi. Şeyx Tufeyli Ermənistanın baş nazirinin İranın dəstəyi olmasaydı 1990-cı ilin əvvəllərində Ermənistan ordusu məğlub olardı sözlərini də xatırladıb. Deyib ki, İran Azərbaycan torpaqlarının işğalı üçün Ermənistana hərbi və logistik dəstək verirdi. O vaxt İran Xarici İşlər Naziri Əli Əkbər Vilayəti ilə danışdım. Sizlər nəyə görə xristiyan erməniləri bu məzlum müsəlmanlara qarşı dəstəkləyirsiniz deyə soruşdum. Mənə verdiyi cavab hərfən bu cür oldu. Ermənistan əsirdən ayrılan Azərbaycan, Türkmenistan və digər Türk cümhuriyyətləri ilə Türkiyə arasında bir əngəl təşkil edir. Dolayısıyla Ermənistana dəstək verərək gücləndirəcəyik ki, Türkiyənin önünü qapatmış olsun. O zaman Azərbaycan hələ yeni dövlət qururdu və orada İsrail adına heç nə yox idi Şeyx Tufeyli deyib. Livanlı Şiə alimi onu da bildirib ki, İran 1996-cı ildə İsrailli anlaşma imzalayaraq işğal altındakı Fələstin torpaqlarında heç bir İsrail əsgərinə zərər verməyəcəyi haqda öhdəlik götürüb. Bugün İsrailə görə Azərbaycanla problem yaşadığını deyirsən, amma yalancısan. İranın siyasəti dürüst deyil, dağıdıcı siyasətdir. Bu səbəblə İranın siyasətinin çoxunun heç özünə də fayda vermədiyini görə bilərik, o vurğulayıb. Şeyx Tufeyli Hizbullahı quranlardan biri olub və bu təşkilatın ilk baş katibidir. Lakin 1992-ci ildə Hizbullahla yollarını ayırıb.